Almaz xanım, oğlunuza hökm oxunandan bəri, Əziz Orucova hökm oxunandan bəri açıq görüşə bilmisinizmi? Neçə dəfə yanına getmisiniz? Nə kimi sizə orada şərait yaradılar görüş üçün? Bu barədə danışa bilərsiniz? Danışaram. Niyə danışmıram? Hər həftə gedirik. Həftənin ikinci günü bizim görüş günümüzdür və ona ərzaq aparırıq, yemək aparırıq yəni. Tək bircə dəfə görüş veriblər. Dekabrın 15-də hökm oxunduğuna baxmayaraq, ondan bəri bircə dəfə bizim açıq görüşümüz olubdur. Nə qədər eləyirik, bizə açıq görüş vermirlər. Səbəb nə gətirirlər? Yəni, nəyə görə, hansı əsasından haqqınız olan açıq görüşü sizə vermirlər? Səbəb belə göstərirlər də. O nəzarətçiyə deyirik ki, biz açıq görüşümüz olmalıdır, hökm oxunubdur. Gəlinim də neçə dəfə təkid elədiyinə baxmayaraq, bugün axırda gəlinimə deyib ki, nəzarətçi, bəs kimin açıq görüşməsi, kimin açıq görüşməməsi siyahısı bizə verilir. Əziz Orucovla açıq görüşmək bizə verilməyibdir, tapşırılmayıbdır, qadağa qoyulubdur. Əziz Orucovla açıq görüş olmayacaqdır. Ona görə də biz şüşə arxasından danışıb görüşürük. Açıq görüşə bilmirik. Biz də bilirik bizim haqqımızı. Amma nə səbəbdən belə eləyirlər, onu başa düşə bilmirik. Bir də belə bir məlumat biz əldə eləmişik ki, Əziz Orucov türmədə otaq yoldaşından dalaşıb. Bu barədə nə deyə bilərsiniz? Yəni, nə səbəblə onlar dalaşıblar? Sizcə bu qəsdən olmuş bir şeydir? Bu mənim üçün elə şübhəlidir. Mən də narahat oldum. Bəli, ola bilər ki, öyrədilmiş adam. Onu öyrədərlər ki, dalaş. Çünki neçə vaxt idi bir yerdə idilər, heç bir narazılıqlar, söz-söhbətləri yox idi. Amma indi birdən-birə o adamın Əzizlə niyə dalaşmağı mənim üçün də müəmmalı qaldı. Və narahat oldum. Qorxdum. Həqiqi mənada oğlum üçün də qorxdum. Ki, öyrədirlər, yəqin ki, onu öyrədirlər, yəqin ki, bunu qəsdən eləyirlər, onun uzaq olsun, işini mi artırmaq istəyirlər, neynəmək istəyirlər, fikirləri nədir, mənim özüm də baş aça bilmirəm bunu. Ana, açıq görüş üçün müraciət eləmişsinizmi, vəkillərə demişsinizmi ki, siz açıq görüş vermirlər, vəkillər nə deyib bu barədə? Demişik, vəkillər də deyiblər ki, açıq görüş olmalıdır. Tam məhkəmə hökmü oxuyubdur, istintaq müddəti bitib, məhkəmə də hökmü oxuyubdur. İndən belə ki, görüşlərin hamısı açıq görüş olmalıdır. Bu sizin haqqınızdır. Və biz də nə qədər eləyirik, bizə açıq görüş vermək. Tək bircə dəfə verdilər açıq görüş. İndi orada da o nəzarətçilərə deyəndə, deyirəm ki, müdiriniz kimdir, onun yanına gedəcəm. Görüm, nə səbəbə vermir oğlumla bizə açıq görüşü. Ya deyirlər, müdir burada yoxdur, nə tərşəyirsə, təsadüfən də hər həftənin ikinci günü biz oraya gedəndə müdir də olmur, mavinlər də olmur. Hamısı şəhərə iclasa gəlmiş olurlar, orada olmurlar. Bu da bir təsadüfdir, elə hər həftənin ikinci günü onlar şəhərə iclasa gəlirlər. Heç birisini də orada, mən elə deyirlər, bilmirəm, qoymurlar getməyə. Deyirlər, biz zəng eləyirik, yoxdur, iclasa gedirdi şəhərə. Baş aça bilmirəm ki, bu nə oyunu başımız açırlar bizim. Buradan müraciət eləmək istəyirsiniz? Müraciət eləmək istəyirəm. Əlaqədə təşkilatlara müraciət eləmək istəyirəm. Bir ana kimi. Mənim oğlumla görüşməyimi xahiş eləm şərait yaratsınlar. Heç olmasa həftədə bir gün olur, bir iki saatlıq oğlumla yanaşı oturmaq, danışmaq, söhbət eləmək imkanı versinlər mənə. Neçə aydır mən balamı görmürəm. Bir ana üçün bundan da ağır bir iş olarmı? İstəyirəm. Açıq görüş istəyirəm. Mən də balama toxunmaq istəyirəm. Balamı oxşamaq istəyirəm. Və istəyirəm, xahiş edirəm ki, ma kömək eləsinlər oğlumla, nənəmlə biz açıq görüş təşkil eləsinlər, açıq görüşək.